Hakimi fitindən sonra topa ilk toxunuş edən futbolçu oldu. Ozobiç'in zərbəsi uzaq küncə dəqiq alınmadı. Kofi. Öndə David Gomis var. Kofi ondan sıyrılır. Kofi cəriməcəsi yaxınlaşır. Ötürməsini verir qapı önünə. Azər Salahlı zərbə başla. Dəqiq alınmadı. Edvin Kuç hücuma dəstək verən futbolçulardandır. Kuç özü irəliyir. Kuç yerə yıxılır. Elçin Məsih müftü susur və Kuç da hər hansısa bir etiraz bildirmir burada. İzləyək burada birdən-birə 4 Səbail futbolçusunun əhatəsində düşdü Kuç. Topu ayağından buraxdı. Və onun ayağına müdaxilə edən də yox idi. Təkrardan da bunu gördük. Top tikisi Səbail'dan Ozobiç. Ozobiç və gol! Neftçi hesabı açır. 17-ci dəqiqədə Filip Ozobiç müdafiəçilərin səhvindən sonra dəqiq zərbə ilə topu Səbail'in qapısına göndərdi. Fərqləndi. Baxaq burada sadə vəziyyətdə geri ötürməyə dəqiq verə bilmədi İlkin Muradov. Ayağı büdrədi sanki və Ağdaş Salyanski topu qazandırdı Neftçiyə. Dərhal Ozobiçə ötürdü. Ozobiç əslində çox düşündü. Çox vaxt verdi ona Səbail futbolçuları və yekunda o dəqiq zərbə indirdi. Əlüzdə Müştabazadə də artıq reaksiya göstərə bilmədi bu topa. Səbail David Gomis topu meydanda saxlaya bildi. Gomis önündə Kofi var. Gomis cərimə meydançasında. Gomis və Rza Cəfərov. Nə etdi David Gomis? Yardı Neftçi müdafiəsində uzaqdan zərbə və yenə də Rza. Gitay Sofi'nin zərbəsini dəf edir. Və epizodun bu kül zərbəsinin yaranma səbəbi Gomis'in ilk zərbəsi, qaydan top Gitay Sofi'nin uzaqdan zərbəsi bir neçə dəfə artıq bu mövsüm belə nöqtələrdən zərbə indirməyi bacardığını göstərib və Gomis əvvəlki dönəmlərini xatırlatdı. Bu mövsümü ağır zədədən sonra və hələ ki Neftçinin oyunu da məliyə ki forması qədər rəngarəng görünür bu maçda. Alex Fernandez'in yaxın küncə zərbəsi Əlizə Müştabazadə üçün çətin top olmadı. Ozobiç, ana ötürməsi Ervin Kofi. Kofi təkdir, cərimə meydançasındadır. Ervin Kofi çəkdi sağına ötürməsini verdi. Elvin Camalov'un zərbəsi və gol! 2-0. Elvin Camalov adlı tabloya yazdırır. Neftçinin 4 nömrəsi. Bax burada gözləyik. Açıldı boş mövqeyə, daxil oldu cərimə meydançasına. Çox soyuqqanlı davrandı, ötürməsini də vaxtında verdi və Elvin Camalov. Dəqiq zərbə ilə topu Əlizdə Müştabazadənin qoruduğu qapıya göndərdi. Bu Elvin Camalov üçün Neftçi forması ilə ilk gol oldu. Qış transfer pəncərəsində sabahdan Neftçiyə keçdi Elvin və Neftçi forması ilə ilk golunu Asko Arena'da vurdu. Və bu arada yerdə qalan Neftçi futbolçusu var. İndi həkimlər ona yardım göstərirlər. Hansı epizodda? Gitay Sofir. Fərid Nəbiyev. Rüfət Səbail ucundadır. İlk isə son dəqiqələrində və mükəmməl gol! Rüfət Abdullazadədən! Gözəl zərbə və gözəl gol! Rüfət Abdullazadə! Öz istəyinə çatdı! Super gol, özünə xas tərzdə gol vurdu. Belə qolları sevir, belə qolları vurmağı bacarır və təkrar izləməyə dəyər bu epizodu. Sadəcə bravo. Rza Cəfərov üçün əl çatmaz nöqtəyə topu göndərdi Rüfət Abdullazadə. 1-0'lıq məğlubiyyət aldı. Səbail yəni 5 oyundan ibarət idi bu seriyə. Rüfət Abdullazadə cərimə meydançasındadır və penalti nöqtəsinə göstərir Elçin Məsih. Yenə də Rüfət Abdullazadə Neftçiyə problemlər yaradır. İzlə epizodun təkrarını Mustafa Sek. Bəli, açıq-aşkar burada. Həqiqətən hər hansısa bir sual doğurmur bu epizod. Mustafa Sek gecikdi. Rüfət Abdullazadə ondan sıyrıldı. Topu soluna attı və Sek Rüfətin ayağına badalaq vurdu. 11 metrlik cərimə zərbəsi və görək. Aha, epizodun əvvəlində Rüfət Abdullazadənin ofsaydda olması müzakirə mövzusudur. Qayda pozuntusu ilə bağlı
Penalti qərarı var otağından qayıtmamalıdır. Qayıtdı. Artıq birinci şərtə artıq əməl olunmadı və ofsaydın olduğu aşkarlandı. Bax burada görürük ki Ağdadaş, Emil, əla paslaşma, Mustafa Sek, yerli ötürmə, Ozoviç, Filip Ozoviç və Elirza! Elirza Müştabazadə! Çox yaxşı təşkil olmuş kombinasiya. Filip Ozoviçin zərbəsi də əslində heç də pis deyildi. Hər şey sanki düzgün etmişdi Ozoviç, amma Elirza topun qapıdan keçməsinə imkan vermədi. Son anda ayağı ilə topu tutdu. Onun hərəkətinin qarşısına aldı. Merçelik, Sek, səhv yol verir Enşuti. Enşuti'nin zərbəsi yaxın küncə. Və Rza Cəfərov daha bir fürsət əldə etdi. Innocent Enşuti meydana daxil olduğu və Sabayla maçda yeri gəlmişkən ilk dövrədə bu arenada fərqlənib. Kofin ötürməsi qapı qarşısına. Matias top qapıdan aralı keçdi. Matias nə dedisə Kofiyə, Kofi deyəsən hər şey doğru etdi. Başını tutur Kofi. Matias yaxın məsafədən topu qapıya göndərə bilmədi. Rüfət Abdulazadə ilə oynadı. Rüfət. Matik Geta. Geta! Və top yan keçdi. Meydan daxil olur və o Ohorini əvəzləyir. Bu isə Geta'nın zərbəsi təkrarı. Geta gəlişinə topu zərbə indirdi və az qala topu yaxın küncə göndərəcək dəqiq. Emir Rüstəmov birbaşa cərimə meydançasına Yuri Matias qarşılayır. Matik Geta. Merçelik. O da cərimə meydançası oynayır. Gitay Sofir yeri yıxılıb və penalti nöqtəsinə deyil, cərimə zərbəsini təyin edir Elçin Məsiv və təkrara baxılmasını istəyirsə bəli futbolçu hər iki tərəf etiraz edir. Neçə qayda pozuntusunun olmadığını iddia edir və gəlin biz artıq öz qərarımızı verək. Deyəsən Elçin Məsiv doğru qərar verdik. Təkrardan belə təəssürat yarandı. Yəni qayda pozuntusu burada var idisə cərimə meydançasının kənarındadır. Bax, çox gözəl rakurs. Əslində burada Gitay Sofir Matias'ın ayağını tapdı aldı deyə bilərik. İrəldədir Səbayel. Rüfətin ötürməsi ön dirəyə başla zərbə və Rza Cəfərov. İnanılmaz seyv. Fantastik seyv Rza Cəfərov'dan. Dilin altından çıxartdı bu topu. Tekrara baxaq. Fantastik seyv. Çox yaxın məsafədən, çox qüvvətli zərbə başla, amma Rza Cəfərov reaksiya göstərdi. Elçin Məsiv. Amma yox, dayanın deyir, çox güman ki indi. Rüfət Abdulazadə. Önündə Azər Salahlı Rüfət onu aldıra bilmədi və əks hücum Neftçidən olacaq. Yox, bu da oyunun finaldır. Səbayel Neftçi qarşılaşması Neftçinin 2-1 hesablı qələbəsi ilə yekunlaşır. Amma çox maraqlı, çox gərgin, nəfəs kəsən 90 dəqiqə izlədik. Hər iki komanda bu oyuna görə təşəkkür. Neftçi növbəti qələbəsini qazandı.